Bəli, bugün Azərbaycan dünyada öz müsbət mövqeyinə yanaşı, həm də öz əzəli və əbədi torpaqlarına sahib çıxan bir ölkə kimi tanınmaqda və qəbul olunmaqdadır. Hansı ki, bu hədəfdə Qərbi Azərbaycan da var. Qərbi Azərbaycandan zaman-zaman sürgün olunan həmyerlilərimiz vaxtilə məlum olduğu kimi ölkənin bir çox rayonlarında məskunlaşmalı olublar. Hazırda İmişli rayonun Şahverdili kəndində yaşayan bəzi ailələr var ki, onlar 1950 və 1988-ci illərdə deportasiya olunublar. Həmin ailələr də doğma torpaqlarına qayıtmağa böyük ümid edirlər. Qərbi Azərbaycandan olan soydaşlarımız, onların yaxınları, uşaqları, nəvələri tarixi diyarımız olan Qərbi Azərbaycana qayıdacaqlar. Prezident onu danışanda mən elə bir qədəd açdım uçmağa. Çünki mənim ürəyimdə dağ var. Mən o torbağı görmək istəyirəm. Xanlar Bayramovun 85 yaşı var. Vedi rayonunun Böyük Yılanlar kəndindəndir. Ürəyi yurt həsrəti ilə alışıb yanır. 1949-cu ildə məcburi köç edib. Həmin o xaricdən gələn erməniləri gətirdilər tökülə bizim kəndə. Evimizin bir gözünü məcburi olaraq alıb verdilər erməniyə. Bir il bir həyətdə biz erməni ilə bir həyətdə yaşadıq. Eyni taliyi Vedi rayonunun Bayburt kəndindən olan Nizami Allahverdiyevdə yaşayıb. Onlar isə deportasiyanın son yolçularıdır. Yurtlarından 1988-ci ildə çıxarılıblar. Yeganə çıxış yolu dəmir yolu yoluydu. Şəxsən mən dekabr ayı idi, 1988-ci ilin dekabr ayı idi. Mən oradan öz qohum ədərəvəmizə, yəni mənə qoşulub daha doğrusu gələnləri, oradan 22 kilometr qar da yağmışdı, piyada yolu o qışın soyuğunda Vedi rayonu Şirazlı kəndinə gətirib çıxartdıq. Müsahiblərimiz deyir ki, ermənilər yaşadıqları yerlərdən azərbaycanlıların izlərini silmək üçün çox saxtakarlığa əl atıb. Tarixi abidələri belə dağıdıblar. Almanlara məxsus qara xaç daşlar var imiş orada. Ermənilər onların yazılarını sonradan pozdurub, özünküləşdiriblər. Bir də kilsələri, ən çox kilsələri onlar özünküləşdiriblər. Yer adlarında dəyişiklər, öz adlarını qoyublar. Bunların hamısının tarix adlarını dəyişiblər. Mənim 50 yaşım var bir gün. Yəni, Allahın verdiyi qalan ömrü o dağda daşda, yəni o dağ sularından bizim babalarımız o sulardan qidalanıbdır. Prezident İlham Əliyevin dekabrın 24-də Qərbi Azərbaycandan olan bir qrup ziyalı ilə görüşdə səsləndirdiyi fikirlər onların ümidini artırıb. İndi ata-baba yurtlarına qayıdacaqları günü səbirsizliklə gözləyirlər. Yaqub Mehdioğlu, Vüqar Qalibovlu, Nüşabə Hidayət qızı, Space, İmişli.